Yeni gündən hamınızı salamlayıram. Necəsiz? İnşallah ki, yaxşısız. Qızlar, oyandıq yuxudan. Oyananda inanın ki, bir anlıq belə fikirləşdim ki, mən hardayam? Rayondan da yeni gəlmişik deyə, bilmirəm, rayondayıq, ya öz evimizdəyik. Birdən-birə dedim ki, hə, yox, biz kirayə yerdəyik, başqa bir evdəyik. İnşallah sağlıq olsun, təmirim sağ-salamat bitsin, sağ-salamat evimə yerləşim. Hər şey inşallah yaxşı olar. İnsanın aləsi hardadırsa, orada insanın yuvasıdır. Əsas odur ki, sağlıq, salamatçılıq olsun. Təbii ki, biraz pis olduq. Ancaq əsas odur ki, yoldaşım, övladlarım yanımdadır. Onlar yanımdadırsa, harada olsa, insan üçün doğmadır, əzizdir. Tək ailəsi yanında olsun. Belə, uşaqlar bayaqdan pəncərədən bu pişiklərə baxırlar. Yuxudan oyandıq, yeməyimizi yedik. Mannaya İndi biraz işləri görüm. Qızlar, market alışveriş eləmişik. Onu çəkəcəm sizlərə. Yerləri yığım, qabları yuyum. Sonra da onları sizə paylaşacağım. Qızlar, belə stolun üstünə yığdım. Bilirsiniz ki, mətbəx çox balacadır, həm də yerim yoxdur. Ona görə də orada çəkə bilmədim. İnanın ki, hələ unutduqlarımız da var. Çünki evdə heç nə yox idi. 3 aydır rayondayam. Evdə də təmir getdiyi üçün evi boşaltmışdıq. Yoldaşım da baldızım gibi də qalırdı. Bir-bir aldıqlarımdan göstərim. Hər şey bahalaşıb qızlar. Özünüz də bilirsiniz. Markete girmək olmur. Çox bahalaşıb hər şey. Əvvəl bu yağı alırdıq 11 manata. İndi artıq 13 manat. Neçəsə, bilmiyorum, 8 ya 9 belə qəpi idi. Nə bilim, tamat aldıq. Mənim balaca tamat bəs edir. Bir, nə bilim, bəlkə bir 3 aydan da çox işlədirəm. Çünki yoldaşım çox tamatlı sevmir. Az tökürəm, az tamatdan, yəni az istifadə edirəm. Süd aldıq. Böyüyüm neçə gündür deyir ki, ana manna istəyirəm. Səhər onlar üçün manna eləmişdim. Belə keçub, mayonez, lavaş, qırmızı istiyot. Qırmızı istiyotu çox sevirik. Əvvəl qara istiyot alırdıq, ancaq sonra qırmızı istiyota keçdik. Qənd. Uşaqlar popcorn istəyirdilər. Mən də belə aldım ki, evdə hazırlayaram. Şəkər tozu, qiymətlər necə qalxıb qızlar. Özünüz də məndən yaxşı bilirsiniz. Allah hamımızın köməyi olsun. Biz də bilirsiniz ki, təmir işləri getdiyi üçün yəni xərclər də çox çıxır. Uşaqların məktəb geyimləri lazımdır, hələ almamışıq. Onların paltarlarını almalıyıq. Ona görə də biraz ən əsas evə nələr lazımdırsa, onları aldıq. Maçalkalar, qızlar, qabiyon maçalkalar necə baha? Bilmirəm, harda ən, yəni biraz ucuzdur qiyməti sözün açığı. Onlardan aldıq. İndi bilmirəm, keyfiyyəti necə olar? İşlərdən də bilərəm. Belə salfetka aldıq. Bizə salfetka çox işlənir. Balacan bax, çox işlədir. Nə bilim, stol silən, komet, feri, duz, diş pastası. Qızlar, tualet salfetkası belə aldıq. Birinci dəfədir biz də bunu alırıq. Papiya alırdıq. Ancaq sözün açığı böyük papiyanda qiymətləri qalxıb. Bu da bilmirəm. Ya, tam yadımda deyil, amma çox ucuzuydular. İki dənə aldıq. Dedik, görək necə çıxıb. Belə persol aldım. Böyüklərindən qalmamışlar. Bir iki dənə belə balaca götürdüm. Belə, sonra biraz konfetlər aldıq evə, nə bilim, üzüm aldıq, xiyar, belə, ağ üzüm, uşaqlardan biri ağ üzümü sevir, biri qara üzümü sevir, banan, neçə gündür banan da deyirdilər, ancaq bilirsiniz, kənddə olduğumuz üçün, kənd yerində də yox idi banan, nə
Yəni bəlkə qışda gətirərlər, ancaq yayda deyə gətirmədilər. Mən biraz pomidor aldım. Belə konfet. Belə ən əsas şeylər qızlar. Nə bilmirəm, başqa unutduqlarım oldu mu? Nə bilim, sabındır. Belə şeylər aldıq. Allah hamına kömək olsun. Bizə də ağız dadına yeməyə Allah nəsib eləsin. İnşallah yeni evimdə, daha doğrusu evimin təmiri bitdikdən sonra yeni gözəl mətbəximdə Allah qoysa daha gözəl çəkilişlər edərəm. Orada aldıqlarımı da yerləşdirəndə göstərərəm. Burada hələ ki qızlar gətirməmişəm. Bu tökdüyüm, ərzaq tökdüyüm qabları gətirməmişəm. Əslində dedim ki, yəni onsa yenə buradan öz evimizə gedəcəyik, bir də yük eləməyək. Ancaq belə də bilmirəm, saxlamaq çətin olar, gündəlik klokdan istifadə elədikcə tökmək də çətin olar. Bilmirəm, bəlkə gedib bugün heç olmasa bir 4 dənə, 5 dənə gətirərəm qablardan ki, tökün bunları. Hələ unutduqlarım bir çox şey də var. Səhər açılıb, əlimi atdıqca görürəm ki, yox, unutduqlarım var, hələ gətirməliyəm. Gedib uşaqları da götürüb gedəcəm. Yenə inanırsınız qızlar, nəyə hara qoyduğumu bilmirdim. Bütün meşikləri açmışam, bütün hazırladığım papavqaların hamısını açmışam ki, ən əsas lazım olan şeyləri kirayəyə götürək ki, çox da yəni bizə yük olmasın da yenidən daşınacağımız üçün hər şeyi bura gətirməyə. Bütün hamısını açdım bir-bir. Heç olmasa bir qab, altı-altı bir qab götürmüşəm, nə bilim, stəkan götürmüşəm, qaşığıdır, vilkasıdır. Ancaq yenə də inanırsınız, 4 dənə, bilmirəm, onu çəkdim, çəkmədim sizə. 4 dənə qutu gətirmişdim. Onlara dönənləri yer-bəyir elədim. Belə qızlar, indi bunları yerləşdirim, amma hara yerləşdirəcəyimi də bilmirəm. Çünki kuxuna çox balacadır. Yəqin ki, aparıb balkona yerləşdirirəm. Çünki bir balkonda şkaflar çoxdur. Şkaflar çoxdur. Aparıb ora qoyaram. Sonra oradan lazım olduqca işlədərəm. Çünki mətbəx çox balacadır. Şkaf da yoxdur. Balaca da olsa, yəni şkaf da yoxdur. Mebel yoxdur. Yəni orada kuxuna mebeli yoxdur. Belə qızlar. İndi mən bunları yerləşdirim. Sonra biraz yenə işlərdən görüm. Belə. İki dəfə də qızlar videonu çəkə-çəkə səsimi yazdım. Bilmirəm necə alındı. Şərhlərdə yazarsınız. Dedim, bəlkə belə daha səmimi alınar. Həmişə videonu çəkirəm. Sonra üzərinə səs yazırdım. O biraz çətin olur. Qoy dedim, bu dəfə belə çəkə-çəkə atım. Belə daha səmimidir. Elə bilirəm ki, belə daha səmimi olur. Belə qızlar. İnşallah, yəqin bugün videonun davamını gətirə bilərəm. Bir də qızlar, belə bir kərə yağı aldıq. Bunun da qiyməti əvvəl 17 manata alardıq. İndi demək olar ki, 19 manat olmuşdu. 18.90 idi zənnimcə. 19 manat. Çox qalxıb, yağlar da çox qalxıb. Ümumiyyətlə, hər şey bahalaşıb. İnanın ki, qızlar, bəlkə bunlara biz, yəqin ki, tam çək də əlimdə deyil. Yəqin ki, bunlar bir 100 manatdan yuxarı tutmuşdu. Hələ bunun içində təbii ki, əti yox, toyuğu yox. Onu biz kənddən gətirdik. Sağ olsun, qaynatam almışdı. 3 kilo ət almışdı. Yəqin baxanlar bilir ki, onu da orada hazırlayıb rahat gətirmişdim ki, burada vaxtım olmayacaq. Nə bilim, qaynanam 2 dənə toyuq kəsmişdi, qoymuşdu. Belə kartofu gətirmişəm oradan, soğan gətirmişəm. Hələ təbii ki, yəni elə şeylər də lap çox pul tutur. Ət 13 manat olub şəhərdə. Kartofdur, soğandır. Yəni hələ onlar bunun qiyməti bazarlığın yəni içərisində deyil. Belə qızlar, dedim yağı da göstərim. Göstərməmişdim. Nə bilim, biraz uşaqlara səsika, kalbasa belə şeylər aldıq. Uzun zamanda yemirdilər. Çox da hər gün təbii ki, vermirəm, az verirəm. Məktəb zamanı məktəb üçün, məsələn, çörəyin arasında qoyuram. Yəni, gündəlik o hər gün onlara, yəni kalbasa sasikada vermirəm. Belə az-az alırıq ki, uşaqda da istəyir nə qədər olmasa da bilirik, ziyandır təbii ki. Ancaq yenə də istəyirlər. Bir də qızlar, gedim, işlərimi görüm, görüşərik. Qızlar, yəqin ki, göstərmişdim. Balkonda belə şkaflar çoxdur. Baxın,
Nə qədər şkaflar var. Bu fındıqdır qızlar. Biraz ona belə qaba boşaltdım. Belə. Bu da rayondan gətirmişik. Şaftalıdır. Düzdür, hələ tam dəyməyib. Nə bilim, uşaqlar yerdi deyə elə biraz götürdüm. Dedim, qalıb yumşalar. Yiyənlər. Bu da güvəlidir. Böyle töktüm. Ne bileyim, sarımsak getirmiştim. Bunları da tökün. Krokun içinde kalmasınlar. Turşu hazırlayanda istifade ediyorum. Havalar soğusun. Bize kırmızı kelen turşusunu çok sevirler. Bunu hazırlayanda inşallah çekerim. Kızlar, bunlar da paraşoklardı. İle papavkaları açanda gördüm ki içerisinden paraşoklar da çıktı. Demek ki evde kalıp biz evden boşaldanda ben de bunları da götürüp koymuşam ki gelen deşil ederim. Gördüm ki renkli de var, ağ da var içerisinde. Ona göre paraşoklar almadık hele ki dedik bitsin alarız. Kızlar, bu da kent peyniridir. Kaynanam özü hazırlayıp bir balonda peynir getirmişik. Hele gördüğünüz kimi çok şeyler yani rayondan da getirmişik. Yoksa yani bazarlıkla çok tutardı. Hele uşaqların dediğim kimi geyimi var. İnşallah bir gün de onlar için çıkacağız. Paltar almağa, iki uşağın paltarı. Düzdür, öyle şeyler bazıları var, bazıları yoktu. Ancak yine de yakin ki bir xeyli məbləğ tutacak. Kızlar, bu badımcanları da kentten getirmişim. Belə özüm çok getirdim ki bunları inşallah dolmalı hazırlayacağım. Buzxanaya atacağım bunlardan. Ne kadar çıkar bilmirəm. Böyüklerini kızartma edərəm. Bize çok badımcan yeyilmir. Ancak kızartması biraz arada böyle yeyilir kızartması. İnşallah bunları da hazırlayanda çekerim. Düzgara artık ama bugünleri edeyim. Çünkü neçə gündür yığılır. Yolda gelmişik. Kızlar, belə aldıqlarımı dedim soyuducuya yerleştirim. Belə bu şekilde üzümleri buna koydum. Belə xiyar pomidoru bura koydum. Ne bileyim, rabarbanı koydum. Belə kızlar, bu kələmi de rayondan getirmişim. Öz bostanımızdan da. Belə badımcanı, biberi de. Badımcanları dolmalıq ayırdım. Bir 28 tane oldu deyəsəm. Onları hazırlayayım. Qışlıq üçün dondurucuya atacağım. Bunları da koydum ki arada qızardaram. Kızlar, bunlar da yumurtalarımızdı. Kənd yumurtalarımızdı. Bunları da kənddən getirmişik. Soğanı soydum. İstədim dorquyam. Baxdım ki soğan dorquyan taxtam yoxdur. Getirdiğim karapkaların içindən de çıxmayıb. Hiç benim de ağlıma gelmiyor ki. Soğan dorquyan taxtam yoxdur. Eybi yox, da elinden dorquyum. Sabah inşallah ya da akşam bilmirəm gedib götürərəm karapkaların içindən. Kızlar, uşaqlar çimib çıxıblar, acıblar. Onlar için ətlə soğanı qovuracağım. Sonra bu lavaşın içine bükəcəm. Bilinçik şeklinde deyim de. Bükəcəm. Sonra yağda kızardacağım. Çok sevirlər uşaqlar. Həm də praktikdir. Çok asandır. Tez başa gəlir. Çünkü hələ akşam deyil. Akşam üstüdür. İnşallah onlara yeməklərini verim. Akşamı da bir şey fikirləşərəm. Belə hazırladım uşaqlara. Çay da süzüm. Onlar yesinler. Mən də akşama yemeği hazırlayam. Yüngül bir şey edəcəm. Fikirləşirəm ki badımcan var, biber var, pomidor var. Onları dilim dilim kızartaram. Bugünləri vaxt olduqca az-az videolardan çektim. Artıq yeməyimizi yemişik. Biraz mermeyvə yudum, fındıq çıxartdım. Dedim, ailəvi biraz vaxt geçirək. Artıq burada sizlərlə sağollaşıram. Özünüzdən müğayyət olun. İnşallah gələn vlogda görüşərik. Hələlik. Əgər videomu bəyənsəniz, abunə olmağı unutmayın. Sağ olun.